さしてんだブー。다와산이네원하드다와클라가스바부든아비다와비즈메헬미즈데çok uşaqlar Qalatasaray sevir. Ümumiyyətlə Bakıda mən baxıram elə hara gedirəm Qalatasaray sevən uşaqlar rast gəlirəm. Onlardan biri də sənin adı nədir yadından çıxdı? Seymur. Bu Seymurdur. Seymur sən deyilənə görə Qalatasaray sevirsən ha Seymur? Baca vaxtından Qalatasaray sevirəm. Qalatasaraylıyam. Qalatasaraylısan? Bəli. Neçə vaxtından? Mən 2005-ci il təvəllüdürəm, 2011-ci ildə balaca 8-9 yaşımdan. Seymur, sən çağırılır Seymur? Bəli. Kim sən çağırılır? Anam. Bir dəqiqə, dinlə, gəlirəm, yaxşı? Anam, gəlirəm, o yana. O gələcək mənlə, söhbətini gəlir, narat olmayın, gəlir bu dəqiqə. Qalxıram. Gözləyin, Seymur, yaxşı. Qulaqa Seymur, ilə gedərsən, yaxşı. Seymur, 2012-dən sevirsən, 11-dən? Bəli. Qalxsan, onun içəri tanıdığın var. Hə. Kim atanıyorsan? Burak Yılmaz, Wesley Snyder. Aha. Selçuk İnan. En sevdiğin hansıdır? En sevdiğim Snyder. Yaxşı, sen anan sen çağırır. İnşallah sabah görüşer ya Allah koysa. Sonra Galatasaray hakkında diğer sorularımı sabah vereceğim. Bəli. Gözden müqayyat ol. Davut sabah oldu geçsin Davut. Galatasaraylarda buradan Türkler de, Azeriler de, Galatasaray kim sevse onları öpem. İnşallah Galatasaray birinci olar. Fenerbahçe'nin oyunda da 2-2 beraber gəlir. İnşallah, inşallah Galatasaray. Özden müqayyat ol, görüşer. Davut. İnşallah görüşərik. Davut. Davut. Mən demişəm. Davudun kefi köçdü.